Parklanmalar var, elə qiymətədir ki, ora girib çıxmaq üçün hər bir, iki dəfə elə bir parklanmaya geçsin. Adamı bir maliyyə cəhətdən təsir edir də. Qiymətlər çox bahəqədir, həddindən artıq. İnanılmaz dərəcədə bahəqədirlər. Şəhərin əsas küçələrini tutublar, hər yerə sarı xətt çəkiblər, parkinqə icazə vermirlər. Paytaxtda parklanma ilə bağlı ciddi problemlərin olduğunu mütəmadi olaraq gündəmə gətirmişik. Burada əsas məqamlardan biri də pulsuz parklanma yerlərində sürücülərdən pul yığılmasıdır. Bugündən problemin həlli istiqamətində tədbirlərə başlanılıb. Belə ki, parklanma ilə bağlı yeni qaydalar gündəyə minib. Bakı şəhər üzrə 5 ərazidə parklanma zonası müəyyənləşdirilib. Onlardan biri də dayandığımız bu ərazi, Bəsli Bağırova küçəsidir. Artıq ərazidə üzərində də məlumatların olduğu bu cür lövhələr yerləşdirilib. Ödənişlər hər zonaya uyğun tətbiq edilir. Bakı şəhəri üzrə mərkəz zonada ödənişin məbləği 1 manat olacaq. Birinci zonada bu məbləğ 70 qəpik, ikinci zonada 40 qəpik, üçüncü zonada isə 30 qəpik müəyyən edilib. Bakı şəhəri üzrə 4-cü zonada nəqliyyat vasitələrinin parklanmasına görə ödəniş tələb olunmayacaq. İlk 15 dəqiqə pul tutacaq, lakin 15 dəqiqədən sonraki hissədə 1 saat tam hesablanacaqdır. Bəli, bunlar hamısı mobil tətbiq vasitəsilə nizamlana biləcək. Qaydalara əsasən nəqliyyat vasitələrinin parklanması üçün saat 22:00-dan saat 7:00-ədək, eləcə də həftənin bazar günləri ödəniş tələb olunmur. Bir nüans da var. Parklanma yerindən 100 metr məsafədə yerləşən ev və ya binalarda yaşayan sakinlər də müraciət edərək fərdi parklanma talonları ala və həmin parklanma yerindən ödənişsiz istifadə edə bilərlər. Yeni qərar paytaxtda parklanma ilə yanaşı nəqliyyatla bağlı bir çox problemlərin həllinə kömək edəcək. Əsas hədəf odur ki, şəhərimizdə bir mədəni parklanma bir mühiti yaradılsın və bu üsulla ictimai nəqliyyata, ümumiyyətlə şəhərin ümumi yol nəqliyyat infrastrukturundan normal bir təhsil mexanizmi formalaşdırılsın. Ödənişlər nağdsız formada mobil tətbiq, SMS və ödəmə terminalı vasitəsilə həyata keçiriləcək. Tətbiq artıq hazırdır və yaxın günlərdə istifadəyə veriləcək. Bəs nəzarət necə olacaq? Bizim ərazidə nəzarətçilərimiz olacaq. Onlar həm ödənişlərin edilməsinə, həm də digər qayda pozuntularına nəzarəti həyata keçirdəcəklər və onlar müəyyən bir zaman ərzində həmin ərazilərdə gəzərək, nəqliyyat vasitələrini müəyyən yoxlayaraq ödəniş edilib edilməməsini görə biləcəklər. Qərara əsasən Bakı, Sumqayıt və Gəncə şəhərləri istisna olmaqla ölkənin digər ərazilərində parklanma pulsuz olacaq. Sədaqət Süleyman, Allahverdi Məmmədov, AzTV xəbər.